Dünya yaranan gündən qələmin ilkin sözü varlıq səhifəsində sözün özüdür. Açılanda varlığın sirli pərdəsi əzəl söz oldu bu cahanda cilvələnən ilk gözəl. Ürək sözə dil açdı, dedi ki, ver mənə can. Yoxsa yolumu tapardı bu cansız bədənə can. Yer üzünə incini sözlə açıbdır qələm. Kainatın gözünü sözlə açıbdır qələm. Dünyaya sözdür şərəf, gör ki nədir qiyməti. Danışmaqla yazmaqla bitməz qədir qiyməti. Söz eşqin lüğətində öz canımızdır bizim. Biz sözük, görkəmimiz, eyvanımızdır bizim. Düşüncələr, xəyallar min min əsər bitirər. Onu sözün quşları mənzilinə yetirər. Yeniliklər törədən bu qoca kainatda. Sözdən incə, kəsərli, heç nə yoxdur həyatda. Düşüncənin munisi gözəl sirdaşı sözdür. Unutma ki, insanın əzəl sirdaşı sözdür. Tacidar tac sahibi sözü sanıb cahanda. Ariflər söz qədrini sözlə anıb cahanda. Gah dillərdə təranə, əllərdə ələmdir o. Gah qələmlə süslənən füsünkar sənəmdir o. Sanma bayraq söz qədər zəfər çalar hər yanda. Qələm öz qüdrətlə ölkə alar hər yanda. Camalını gizlədər, hicabı var sözündə. Xəyaldır kölgəsinin, qullarının gözündə. Biz ki, söz aşiqiyik, söz sevənin biriyik. Onun ölüsüyük ki, onunla da diriyik. İlhamsız odlanaraq, sözün yanmış oduna. Sözü sənət aşiqi, bir susanmış oduna. Söz dünyadan gözəldir, söz həyatdan gözəldir. Qövsi güzehli göydən, kainatdan gözəldir. Yer üzündə tapılmaz sözün rəngi boyası. Dilə gəlməz tərifi, dili aciz qoyası. Söz bayraq qaldıranda ilham dolu könüldə. Tərənnümə söz tapmaz, sözlü ağızda, dildə. Ürəyin tellərini sözlə təzələdi can. Duyğular kələfini sözlə çözələdi can. Şairi şah eylədi, şah əsərləri sözlə. Möhürlədi məsləki, məslək ərləri sözlə. Sözü qızıl yatağı altınla tutdu qoşa. Dedi söz sərrafına, de hansı gəlir xoşa. Səncə köhnə qızıl mı, təzə söz mü yaxşıdır? Söz sərrafı söylədi, söz dünyanın naxşıdır. Söz qasidi bələdsiz başa vurar yolları. Söz hünər meydanında yenər mərd oğulları. Söz gümüş sikkəsidir, dirhəm tozu da deyil. Qızıl itdən ürfətsiz, qorxaq tazı da deyil. Söz hər yerdə hakimdir, hamıdan baş da odur. Dünyanın sərvətidir, inci daşqaş da odur. Ürəksizlər qəfildir, ürək sözündən belə. Sözün şərhi artıqdır, sözün özündən belə. Söz durduqca, sorağı qoy dünyaya car olsun. Nizaminin şöhrəti,
sözlə daim var olsun.